Köhnə hamam, köhnə tas. Bu qədər danış, bu qədər de, bu qədər tənqid elə, amma görülən işlərə kölgə salan mütləq ki bir məmur, mütləq ki bir məsul şəxs tapılır. Və onun nəticəsidir ki, bugün Şəkinin həmin kəndində telefon xətti yoxdur. Bunun nəticəsidir ki, bu məsuliyyətsizliyin nəticəsidir ki, Şəkinin həmin kəndində internet xətti yoxdur və insanlar küçələrə çıxıb televiziyalara müraciət edirlər ki, sən Allah göstərin, bizə telefon xətti çəksinlər, internet çəksinlər, biz də dünyadan xəbərdar olaq. Valla, belə baxıb müzakirə filan eləyirik, amma eyni zamanda da şəxsən Azərbaycan vətəndaşı olaraq mən utanıram buna. 21-ci əsrdir, 2023-cü ildir, Rəqəmsal İnkişaf Rabitə və Nəqliyyat Nazirliyi kifayət qədər yaxşı işlər görür, amma kiminsə məsuliyyətsizliyinin ucbatından o kənddə telefon xətti yoxdur, internet yoxdur və görülən işlərə kölgə salınır və insanlarda bir negativ formalaşır. Bax, ona görə də məmur məsuliyyətsizliyi insanların narazılığı ilə nəticələnir və biz də çalışırıq ki, bu narazılığı aradan qaldıraq və tənqid eləyirik ki, düzəlsin, insanların problemi düzəlməlidir. Həmin o kəndə, Şəki hansı kəndi idi, Günay? Şirinbulaq kəndi. Şirinbulaq kəndi. Şəkinin Şirinbulaq kəndinə telefon xətti çəkin. İnsanları internetlə təmin eləyin ki, insanlar bir dünyaya açılsınlar da, bir o Şirinbulaq kəndindən kənarda da bir dünyanın olduğunu bilsinlər. Yenə deyirəm, mən sizin yerinizə, həmin o məsuliyyətsizliyi eləyən məmurların yerinə utanıram, ölüb yerə girirəm.